Aybaşınız gecikir və siz hamiləlik düşünürsünüz ilk olaraq. Lakin aybaşı gecikmələrinin yalnız səbəbi hamiləlik deyil, bir çox səbəblər var. Bunların ən başlıcası hormonal pozğunluqlardır. Bura eyni zamanda qalxanvari vəzin hormonlarında olan dəyişikliklər, prolaktin səviyyəsinin yüksəlməsi, insulinə rezistentlik, bu fəsadları törədən bir çox ginekoloji və digər xəstəliklər, məsəl üçün polikistik over sindromu, bundan başqa bir çox stres faktorlara görə və yaxud da ki, hər hansı bir nevroloji müalicə alırsınızsa, antidepressantların özləri aybaşı gecikmələrinə səbəb ola bilir və bir çox istifadə olunan dərmanların təsiri ola bilər. İmmun sistemimizin zəifləməsi kimi faktorlar ola bilərlər. Lakin bununla yanaşı orqanik faktorlardan da qaynaqlana bilər. Yəni orqanlarımızda olan hər hansı bir törəmə, kistlər və sair səbəbindən də aybaşı pozğunluqları ola bilər. Əgər aybaşınız 7 gündən artıq gecikirsə, bu zaman mütləq şəkildə əgər xüsusilə şikayətlər olursa, qarın boşluğunda ağrılar, şişkinlik, tüklənmə və bir çox şikayətlər verirsə, ləkələnmə kimi şikayətlər verirsə, mütləq şəkildə ətraflı müayinə tələb edilir. Bəs nə zaman narahat olmalıyıq? Xüsusilə bu şikayətlər təkrarlanan xarakter daşıyırsa, 3 aydan artıq xroniki davam edirsə və keçmirsə, o zaman mütləq şəkildə həkimə müraciət etmək lazımdır. Bundan başqa sizin ailə anamneziniz də çox önəmlidir. Genetik faktorlar, ümumiyyətcə özünüzdə öncədən hər hansı bir yumurtalıq və yaxud da ki, uşaqlıqda problemlər varsa, bunlar da göz önünə alaraq mütləq şəkildə ətraflı müayinə olunmalısınız. Sağ olun.